Sumqayıt polisi Nəsimi adında Mədəniyyət və İstirahət Parkında şıqlandırma məqsədilə quraşdırılan elektrik dirəklərinin kabellərinə qənir kəsilən iki nəfərin izinə düşüb. Aparılmış araşdırma zamanı oğurluq hadisəsi törədən 1986-cı il təvəllüdlü Amranov Roman Namik oğlu və 1987-ci il təvəllüdlü Ələkbərov Namik Ələkbər oğlu olduğu müəyyən edilib. Onlardan biri Roman Amranov isti izlərlə ələ keçirilib. Digərinin tapılaraq tutulması istiqamətində əməliyyat axtarış tədbirləri davam edir. Keçən əməliyyat axtarış tədbirləri nəticəsində Sumqayıt şəhər sakini Amranov Roman Namik oğlu saxlanılaraq istintaqa təqdim edilmişdir. Digər cinayəti törədən digər şəxs Ələkbərov Namik Ələkbəroğlunun isə saxlanılıb istintaq orqanına təqdim edilməsi istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Saxlanılan şəxsin sözlərinə görə iki yoldaş gecə saatlarında Sumqayıt şəhər 1-ci məhəllə istiqaməti Nəsimi adlı istirahət parkında küçənin işıqlandırılması üçün nəzərdə tutulan işıq dirəklərinə məxsus 300 metr elektrik kabelini oğurlayıblar. Kabel aparmışıq, oğuramışıq dəniz qırağına. Ələkbərov Namiklə, Ələkbəroğlu ilə. Neçə metr qaldı? Bir 300 metr olub qaldı. Hardan aparırsınız? Dəniz qırağına. Satırsınız onu? Bəli. Necə satırsınız? 45 manat. Kimə? Metal alınan yerə. Qeyd edək ki, saxlanılan hər iki şəxs daha əvvəllər məhkumluq həyatı yaşamayıb. Faktla bağlı araşdırmalar davam edir. Fərdə Nizami qızı Elbrus İsmayılov, Dünya TV.